Yani artık bir nefere şerlemek isteyende, böhtan atanda, ona gondarma ithamlar verende, ne hansısa bir ağla batan ithamlar vermeye de çalışmırlar, başa düşürsünüz. Ellerine harada ne kesildi, o ithamı verirler. Azerbaycan'da kimden soruşsan ki, Qubad İbadoğlu saxta dollar kesmeyle məşğuldur, gülər yəqin ki. Adam siyasi xadimdir və bir mənalı şəkildə hesab edirəm ki, Qubad İbadoğlu'nun həbsi onun siyasi fəaliyyəti ilə əlaqədardır, onun son zaman artan, işte artan nüfuzu ile bağlıdır. Onun artan partiyasının dirçelmesi, say tərkibinin artması, cəmiyyətdə söz bir sahibi olması kimi meydana çıkması ile bağlıdır ki, onun eşiyində bu partiyanı boğmaq istəyirlər, onun siyasi rəhbərini cəmiyyətdən təzir etmək istəyirlər. Məqsəd budur. Cəmiyyətimizdə bugün irtizanın karşısında dura bilən bir qüvvə yoxdur. Vətəndaş cəmiyyəti institutlarını məhv ediblər, hüquq təşkilatlarını, hükumət təşkilatlarını hamısı sıradan çıxarılıbdır, adları da böyük qalmayıbdır. Bir neçə il məsələn bundan əvvəl hüquq müdafiə təşkilatları belə hallarda məhkəmələr qarşısına gəlirdilər, çalışırdılar ki, qanun səbəbi olan şəxsləri siyasi cəhətdən bəli etirazlarını bildirsinlər. Bugün o da yoxdur və istər istəməz o tərəzinin ağırlığı hakimiyyət tərəfdədir və bundan istifadə edib öz hücumunu, ictimaiyyətin, demokratiyanın üzərinə hücumunu artıracaqdır. Mən belə başa düşürəm. Ona görə cəmiyyəti ayağa qalxmağa aktiv şəkildə bu iticəyə qarşı müdafiə olunmağa çağırıram. Bəli, bir bəhanə tapmayanda FETÖ ilə bağlayırlar, hansısa dövlət çevrilişləri ilə bağlayırlar o diktatura hakimiyyətləri. Bugün də yəni, əgər bir nəfər tutmaq lazımdırsa, heç nədən çəkinmədən FETÖ ilə bağlaya bilərlər. Güya, mən də eşitdim onu ki, güya Türkiyədən daxil olan məlumatlar əsasında 4 nəfəri saxlayıblar. O 4 nəfərin də biri belə bir ifadə veribdir. Yaxşı, 4 nəfərdən biri belə bir ifadə verə bilər. Ona görə adam tutmurlar ki, bugünkü gün Azərbaycanda törədilən cinayətkarlar var ki, milyonlarla əmlak oğurluyurlar və onların cinayətləri barəsində əlimizdə yüzlərlə faktlar var ki, hakimiyyətə təqdim edirik. Niyə o şəxsləri tutmurlar? İndi bir nəfər hansısa ifadə veribdir. Biz də bilirik ki, o verilən ifadəni də zorakılıqla almaq mümkündür. Bu hakimiyyət üçün heç bir çətinlik törətmir. Mən onu deyə bilərəm ki, Qubad bəylə şəxsən tanışlığım da var. Qubad bəy saf su kimi təmiz bir insandır. Qubad bəyə qarşı qaldırılan bu ittihamlar ancaq absurd, paradoksal iddialardır, ittihamlardır. Mən Qubad bəyə azadlıq tələb edirəm və deyirəm, ürəyim hayqırır, polis deyir sus, bu qədər soyğunçu, bu qədər casus, bunca iki üzlü, üç üzlü, hətta 100 sifət, 1000 sifət varsa həyatda, demək bu dağılmış dağılmalıdır. Yeni bir hakimiyyət qurulmalıdır. Yeni bir hakimiyyət qurulmalıdır. Bu Xəlirzanın hayqırtısıdır. Mən də Xəlirzanın hayqırtısına qoşuluram və Qubad bəyə azadlıq tələb edirəm.